Gəncə polisi dələduzluq etməkdə şübhəli bilinən şəxsi saxlayıb. Saxlanılan şəxs sosial şəbəkələrdə özünə müxtəlif səhifələr açaraq aşağı qiymətə mebel dəstlərinin satışını həyata keçirməsi barədə elan yerləşdirib. Ucuz ətin şorbası olmaz deyiblər atalar. Sahibkar da ödənişi onlayn alandan sonra yox açıb. Müştərilərini aldadan şəxsin yerini Gəncə polisi müəyyən edib. Gəncə şəhər baş polis idarəsinə gələn bir neçə sakin Instagram sosial şəbəkəsində mebel sifariş verdikləri şəxs tərəfindən aldadıldıqlarını bildiriblər. 2000 manatı da Lyoza kartı adında mənə kart yönləndirildi. O karta göndərdim. Satıcı olan adını mənə Orxan adı ilə tanıdan şəxsi əvvəllər tanımamışam. Ondan sonra o dedi ki, xanım mebelin hesablayaq qiymətini, faizini göndərin. Özünü də gətirib ora boşaldanda verərsiniz. Dedi ki, hesabla görək nə eləyir faizi? Dedi, faizi 850 manat eləyir. Həmin adam da kartını göndərdi, başqa adamın kartına göndərdik biz o pulu. Sonra lap axırda mən gördüm ki, artıq bu bizi aldadır, dediyi sözlərə düzgün çıxmır, dediyi vədlərdən. Bizə demişdi, iyunun 15-də sizin mebeli gətirəcək. 15 oldu, gətirmədi, 16-sı oldu, zəh çatmadı. Həmən dəqiqə bildik ki, bu ucu dələ duzluq eləyir, bizi aldadır. Mən də Gəncə polislərə müraciət eylədim, çox sağ olsunlar, minnətdarlarımı bildirirəm. Həmən an, həmən dəqiqə bizim şikayətimizə baxdılar. Zərər çəkənlərin şikayət ərizəsi araşdırılaraq şübhəli şəxs müəyyən edilib. Keçirilən əməliyyatla onlayn dələduzluq etməkdə şübhəli bilinən Şəki şəhər sakini Səbuhi Əsmənzadə saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, Səbuhi Əsmənzadə Instagram sosial şəbəkəsində Princess Mebel Salonu, Stil Mebel Salonu, Estenella Mebel Salonu və Arzun Mebel Salonu adlı səhifələr yaradaraq vətəndaşlara ucuz mebel dəstləri təklif edib. Edilən sifarişlərin məbləğləri onlayn yolla kart hesabına köçdükdən sonra həmin şəxslərlə əlaqəni kəsib. Saxlanılan şəxs həmçinin özünü sifarişçilərə başqa adla təqdim edib. Bundan başqa saxlanılan şəxs Şəki şəhərində qeydiyyatda olmasına baxmayaraq, Bakı şəhərində müxtəlif evlər kiray eləməklə və başqa-başqa şəxslərin adına bank kartı açaraq məsuliyyətdən yaxa qurtaracağını düşünərək mütəmadi olaraq mobil nömrəsini və yaşadığı ünvanı dəyişib. Onun 5 vətəndaşdan ümumilikdə 6200 manat pulu dələduzluq yolu ilə mənimsədiyi məlum olub. Başqa adamlarla kart hesabı açmışam. Müştərilər ödənişlər göndərib. Müştərinin mebelini vaxtına çatdıra bilməmişəm. Aldatmışam mən 5 manat. Saxlanılan şəxs barəsində Gəncə şəhər baş polis idarəsinin İstintaq və Təhqiqat İdarəsində Cinayət Məcəlləsinin dələduzluq maddəsi ilə cinayət işi başlanılıb. Araşdırmalar davam edir.